Uzun illərdir mavi ekranın cazibədar teleaparıcısı kimi yaddaşlarda həkk olan Zemfira adı Gözəlova bir neçə ildir ki, öz kürsüsündə əyləşmir. Dəfələrlə ona bu sualla bağlı müraciət olunsa da, aparıcı xanım məharətlə müəyyən səbəblər gətirərək sualdan qaçıb. Zemfira ilk dəfə olaraq televiziyadan uzaqlaşmasının səbəbini məhz Show News-a danışdı. Mən istəmirəm bu barədə danışım. Hal-hazırda ekranlardan uzağam, çünki bilmirəm bu barədə düzgündür demək düzgündür. Yəni, mən istəyirəm bu hissi duyam. İllərdir analıq hissini yaşamaq üçün əlindən gələni edən cazibədar aparıcı buna görə sənətinə belə son qoyub. İstəmirəm yəni efirlərə falanlara qayıtmaq, çünki düşünürəm ki, öncə ailə, öncə o planlardır, daha sonra efir. Bu yaxınlarda ana olan rəqqasə və aktrisa Oksana Rəsulovanı da efir vasitəsilə bax belə təbrik etdi. Mən Oksana üçün çox sevindim, çünki Oksana da bunu illərcə gözləyirdi, eləcə də mən də. Qismət olsa, mən də Oksana kimi o hissi duyaram, Allahın əlindədir, yəni mən bunu çox istəyirəm. Siz də bu yolla eləmək istəyirsiniz? Yəni o yoluna ya başqa bir yol, amma o hissi duymaq istəyirəm. Təbii ki, analıq hissi çox gözəl bir hissdir. Allah mənə qismət eləyərsə, yaxın zamanda mən də o hissi duyaram. Tezliklə arzunuza çatasınız və bu xoş xəbəri ilk dəfə bizim efir vasitəsilə hər kəsə müjdələyəsiniz. Allah arzunuza çatırsın siz, siz buna layiqsiniz. Çox sağ olun, çox sağ olun. İnşallah Allahın qismətində. Dünyaya gəlişini arzulayıram. O hissi yaşamaq, səni əllərimə almaq, qoxlamaq, öpmək istəyirəm. Heç kimə verməyim səni. Heç kim toxunmasın sənə, ancaq mənim ol. Ancaq mən oxşuyum səni. Mən sığal çəkim o yanağına, saçlarına, paylaşmayım səni kimsə ilə.